Salam əziz müdavimlər, xoş gördük hər birinizi. Bugünkü mövzumuz iş formaları və iş üsulları haqqında olacaq. Gəlin əvvəlcədən fəal təlim nədir ona baxaq. Fəal təlim dedikdə nəyi nəzərdə tuturuq? Fəal təlim zamanı uşaqlar əsasən yeni bilikləri müstəqil kəşf edə bilirlər. Fəal təlim zamanı uşaqların öyrənmə motivasiyası yaranır və onlara stimul verilir. Əsasən fəal təlim zamanı uşaqlar fəal tədqiqatçı kimi çıxış edirlər və yəni qısaca olaraq desək, tapşırıqlar, fəal təlim zamanı verilən tapşırıqlar uşaqların təfəkkürünün inkişafına yönlənməlidir. İş üsulları nədir və iş formaları, hansı iş formalarımız və hansı iş üsullarımız var? Məktəbəqədər təlim və tərbiyə məşğələsi zamanı 1-3 yaşlı uşaqlarda iş zamanı istifadə olunan iş üsulları aşağıdakılardır. Süjetli rollu oyunlar, hərəkətli oyunlar və didaktik oyunlar. 3-6 yaşda istifadə olunan iş üsulları bunlardır. Əqli hücum, tapmaca, nağıl etmə, müzakirə, şaxələndirmə, problemli vəziyyət, oyunlar, suallar və söz assosiasiyası. Gəlin əvvələ qayıdaq. Deməli 1-3 yaşda dedik, aşağıdakı iş üsullarından istifadə olunur. Sujetli rollu oyunlar. Sujetli rollu oyunlar nədir? Sujetli rollu oyunlar əsasən adından da göründüyü kimi oyun prosesində uşaqlar rola girirlər. Yəni mövcud vəziyyəti görürlər. Misal üçün, hər hansı polis rolunda olurlar, ya müəllimə rolunda olurlar və s. Mən misal üçün burada PDF-də də göründüyü kimi tərbiyəçi müəllim suallar qoya bilər. Gəlinciyi yedirt, sonra nə edəcəksən? Salfet haradadır? Gəlinci yatmaq istəyir və s. Deməli, sujetli rollu oyunlar zamanı əsasən uşaqlar rola girirlər, yəni mövcud vəziyyəti görürlər. Daha sonra gəlir hərəkətli oyunlar. Adından göründüyü kimi hərəkətlilik ilə bağlıdır. Bu oyunlar əvvəlcə kiçik qruplarda, sonra isə digər böyük qruplarda təşkil oluna bilər. Yəni sonra bircə təşkil etmək məqsədə uyğundur. Didaktik oyunlar nədir? Didaktik oyunlar əsasən uşaqların diqqətini, təfəkkürünü, qavrayışını, təxəyyülünü inkişaf elətdirir. Didaktik oyunlar zamanı uşaqlar oyuncaqları hissələrə ayırır və s. və onları yığmağa başlayırlar. Bu zaman uşaqlarda əsasən kiçik motor bacarıqları inkişaf eləməyə başlayır. 3-6 yaşlı uşaqlarda iş zamanı istifadə olunan iş üsulları. Əqli hücum. Əqli hücum nədir? Əqli hücum əsasən, belə deyək, bunu diqqətlə yadda saxlayaq ki, əqli hücumu bütün məşğələlərdə istifadə eləmək mümkündür. Bircə səy nəticəsində konkret hər hansı bir problemin işlənib hazırlanmasıdır. Müəyyən vaxt ərzində, yəni müəyyən vaxt çərçivəsində hər hansı problemə aid olan ideyaları toplanmasıdır. Bu oldu əqli hücum. Və əqli hücum metodu zamanı uşaqlarda sərbəst düşünmə, cəsarətlə fikir söyləmə, öz fikirlərini səslandırma bacarığı inkişaf etdirilir. Tapmaca. Adından da göründüyü kimi tapmaca. Tapmaca nədir? Tapmaca əsasən, belə deyək, tərbiyəçi müəllim lövhədə dairəvi kart asır. Onun arxasında yeni mövzu ilə bağlı açar söz mahiyyəti daşıyan anlayışın şəkli yapışdırılır. Uşaqlar öz fərziyyələrini dedikdən sonra tərbiyəçi müəllim kartı çevirir və sonda təbii ki, müzakirə aparılır. Və misal üçün, belə deyək, tapmaca zamanı şəklin arxasına gizlədilmiş anlayışın xüsusiyyətinə uyğun
2 və yaxud 3 yönləndirici sözlər də səsləndirilir. Yəni uşaqların tapılmasını daha yüngül eləmək üçün. Digər iş üsulumuz nağıl etmə. Nağıl etmə nədir? Nağıl etmə deməli tərbiyəçi müəllimələr bunu yadda saxlayın ki, əsasən 10-15 dəqiqə ərzində aparılır və nağıl etmə zamanı əsasən uşağın nitqi inkişafında böyük rol oynayır. Və nağıl etmə zamanı müxtəlif belə deyək, sadəcə nə isə nağılı şifahi formada etməkdənsə, həmçinin paralel formada süjetli şəkillərdən istifadə olunmalıdır. Müxtəlif əyani və texniki vəsaitlərdən istifadə olunmağı nağıl etmə zamanı nağıl etmənin daha da güclü təsirini daha da gücləndirər. Daha sonra gəlir müzakirə. Müzakirə nədir? Deməli 3-6 yaş uşaqlarda istifadə olunan iş üsullarından biri də müzakirədir. Müzakirə əsasən uşaqların ünsiyyət, kommunikativ bacarıqlarını inkişaf elətdirir. Bir də əziz tərbiyəçi müəllimələr yadda saxlayın ki, müzakirə zamanı hər hansı bir söhbət gedərkən qapalı suallar müzakirədə vermək olmaz. Yəni qısaca bəli, xeyr tipli cavablar qəbul olunmazdır. Yəni daha ətraflı müzakirə olunmalıdır və müfəssəl şəkildə. Bir də müzakirəyə başlamazdan əvvəl təbii ki, uşaqlara qaydalar izah olunmalıdır. Daha sonra gəlir şaxələndirmə. Şaxələndirmə üsulunun digər adı hal-hazırda PDF-də qeyd olunmayıb, amma yadınızda saxlayın, bir kənara qeyd edin ki, şaxələndirmənin digər adı klasterdir. Klaster nədir? Şaxələndirmə əsasən tərbiyəçi müəllim lövhədə yaxud hər hansı iş vərəqlərinə dairə çəkir və onun mərkəzinə yapışdırılmış şəkil ilə bağlı söz və ifadələr söyləmək uşaqlara tapşırılır. Yəni uşaqlar hərəsi həmin şəkil və yaxud həmin sözlə bağlı ifadələr söyləməyə başlayırlar. Bu oldu şaxələndirmə. Misal üçün, günəş çıxmasa nə olar? Tipli sual uşaqları fərqli düşünməyə sövq edir. Hər uşaq bir fikir söyləməyə başlayır. Bu oldu şaxələndirmə, yəni klaster. Daha sonra gəlir problemli vəziyyət iş üsulumuza. Problemli vəziyyət nədir? Adından göründüyü kimi, yəni uşaqların əsasən tənqidi təfəkkürünü, təhlil etmə, ümumiləşdirmə vərdişlərini inkişaf elətdirir. Problemli vəziyyət əziz tərbiyəçi müəllimələr, bunu da qeyd edin ki, əsasən uşaqlar 4-5 nəfərlik qruplara bölünərək aparılır. Misal üçün, yağış yağanda gəzintiyə çıxa bilmirik. Necə edə bilərik? Bu uşaqları düşündürməyə başlayır ki, yəni biz bu problem yarandı, yağış yağdı və biz gəzintiyə çıxa bilmirik. Biz bu problemli vəziyyətə necə çıxa bilərik? Daha digər iş üsullarımızdan biri də oyunlardır. Oyunlar nədir? Oyun prosesində uşaqlar müxtəlif rola girirlər, mövcud vəziyyəti başqasının gözləri ilə görməyə başlayırlar. Oyunlar hansı oyunlardan istifadə oluna bilər? Tap görüm kimdir? Əksini tap kimi oyunlardan istifadə edə bilərik. Digər 3-6 yaşda istifadə olunan uşaqlarla istifadə olunan iş üsulumuz suallar və söz assosiasiyası. Suallar nədir? Suallar əsasən ümumi sayı 4-5-dən artıq olmamamağı məqsədə uyğundur. Suallar əsasən uşaqların idrak fəallığının artırılmasında böyük rol oynayır. Söz assosiasiyası nədir? Söz assosiasiyası tərbiyəçi müəllim mövzunun məğzini ifadə edən əsas sözü uşaqlara təklif edir. Və onlar eşitdikləri həmin sözlə əlaqədar assosiativ şəkildə xatırladıkları ilk sözləri deyirlər. Bu olacaq söz assosiasiyası. Belə əziz tərbiyəçi müəllimələr, bugünkü mövzumuz oldu bizim iş üsulları haqqında. Kanalımıza abunə olun və daha çox dərslərimizdən faydalanmağa çalışın. Gələn mövzumuz olacaq iş formaları haqqında. Sağ olun, təşəkkür edirəm dinlədiyiniz üçün.